fəxrlidirsən sənə. Dünya mı aslında sən bizim bayrağımızı göylərə qaldırmışsan. Azərbaycanın fəxrisən, dünyanın fəxrisən. Bu sənin qeyri-adi çəkilə barmağın proqramı çox təqdirə layiqdir. Hazır bu dəqiqə mənim nömrələrimə çıxıb uşaqlar işləyəcəm. Hə, bəli. Görcənilmə. Bəli, gəlirəm. Gələcəyədə edəm ki, mən pesə, pesatı buyuram da yanı. Gözəl, gözəl, möhrüm. Özüm də zalım var, mən də tələbə hazırlaşmışam. Bu çöçələrdə hələ dünyanın çox alası. Bu çöçələ parmaqlar təxminən pəhləvan nə qədər, neçə kilo alabilir? 80 kilo da aldım da. 80 kilo, çöçələ parmaqı. Özü bir deyil aldı, bir adam. Çox güzəl bir adam. Allah səni var olsun. Allah kömək. Var ol bu günkü bayramın da, bu bayram günü də Heydər Əliyev Ulu Öndərin 100 illiyi nəsr olub. Bu bayramımız da mübarək olsun. Canımla başımla bir halkın pəhlivan olaraq hər il mən onun tədbirlərini kimsəsəm. Yəni tədbirlərini yenə də Allahın köməyinə gələcəkdə kimsəsəm. Hazırsınız.